Kanalımıza müraciət edən Saatlı rayon sakini Sərxan Qurbanov yaşadığı ərazidə su probleminin həll olmamasından şikayətçidir. O, problemi ilə bağlı müvafiq orqanlara şikayət etsə də, onun şikayəti ilə maraqlanılmayıb. Cənab Bəyci, sizə müraciətimin əsası odur ki, mənim ağaclarım quruyub. Fərdi təsərrüfat su gəlmədiyinə görə ağaclarım quruyub. Özüm də əliləm, 3 dənə evladım var. Xahiş edirəm bu işdə mənə kömək elə. Kənd sədri, bələdiyyə sədri, icra nümayəndələrinə dəfələrlə demişəm, gəlib baxmırlar, maraqlanmırlar. Anxanım Səmədovaya müraciət edirəm. Deyir ki, mənim tapancam yoxdur. Gəlib bu məsələni həll edeyim. Xahiş edirəm bu problemləri tapança ilə həll edirlər ya nə ilə həll edirlər. Hörmətli prezident, cənab, yenə də üzümü sizə tutub deyirəm. Bax, birinci bu əlim, 3 dənə evladım var. Fərdi təsərrüfatıma su gəlmir. Ağaclarımızın hamısı quruyub. Özüm də pensioner adamım, 250 manat pul alıram.